Abituriyent imtihan prosesi zamanı başladı. Abituriyent imtihan prosesində birinci növbədə dərindən rahat nəfəs almalıdır, əyləşməlidir, konsentrasiyanı bir yerə yönəltməlidir, məsələyə rahat baxmalıdır, əllərindəki gərginlik, ürəyinin döyüntüsü, başındakı gərginliyi hiss etdiyi zaman özü-özünə sakitləşdirməlidir. Mən imtihandıyam, burada heç nə yoxdur, hər zaman verdiyim imtihandır, mən bu nöqtəsindən gələcəm inşallah, mən bunu yaza biləcəm inşallah. Verilən suallar, qarşısına qoyulan test suallarını tələsmədən, bax, tələsmədən bir-bir oxumalıdır. Ondan sonra axıra qədər oxumalıdır. Bilirsiniz, bəzi abituriyentlər sualları axıra qədər oxumur. Üzündən baxır, həvə deyir ki, mən bunu yazaram da. Və yazarkən baxırsan ki, tələsib və tələsdiyi zaman ən asan, ən sadə bildiyi sualları böyük xəta eləyib. Nəyin nəticəsində? İmtihanda özünü konsentrasiya eləməyib. Birinci imtihana girdiyi zaman rahat bir şəkildə əyləşdi, yerini tutdu, oturdu. O əllərindəki gərginliyi, həyəcanlamanı, əllərin təri, ürəyinin döyüntüsünü, bu halını çalışmalıdır ki, neynəsin? Nəfəs alaraq. Mən isə hər şən daha çox abituriyentlərə tövsiyə edirəm ki, 5-6 dəfə, 7 dəfə nəfəs alsın, rahatlandırsın. Ondan sonra testin suallarını axıra qədər oxusun və sonra hansını yazacaq, nədən başlayacaq qərar versin. Məsələn, deyək ki, birinci qrupda verən uşaqdır, məsələn, deyək ki, həmişə hər zaman riyaziyyatı yazıb, demək ki, riyaziyyatı yazacaq. Həmişə necə eləyir, o qaydana davam eləsin. Amma sadə sualları görürsən ki, asan, bəsit suallar, ona görə bəsit və asan sualların üzərində çox böyük xətalar eləyir. Niyə görə? Çünki tələsir, çox tələsir, mürəkkəb sualları eləyir, amma asan sualların üzərində, məsələn, çox diamaq istəmir və bu zamanda baxırsan ki, artıq böyük xətalar eləyib. İmtihan zamanı abituriyent daha hansı məqamlara diqqət eləsə yaxşı olar? Abituriyent rahat əyləşməlidir. Rahat olmalıdır. Oturduğu yerdə çox rahat olmalıdır. Qarşısına əgər su götürübsə özü ilə içməyə, əgər su götürübsə, sudan istifadə eləmək istəyirsə, o zaman su qabını masanın üzərinə qoymasın, onu masanın altına qoysun. Çünki onun həyəcan zamanı yanda eləşən abituriyentin qolu deyə bilər, vərəng toxuna bilər və o su aşar və onun cavab kartını istada bilər. İmtihan zamanı o abituriyent diqqət edəcəyi şey nədir? Bəzən görürsən ki, ətrafdakı insanların ondan kömək istəməyi baş verir, ondan kömək istəyirlər ki, ondan kömək eləsin. Bu tüm məsələlər bilirsiniz ki, çox ciddi məsələlərdir. Bu tüm sən kömək eləməyə çalışarsan, əlbət ki, çox yaxşı bir haldır. Amma kömək elədiyin zamanı içərdə olan nəzarətçilər bunu görüb sən imtihandan xaric edə bilərlər. Çalışmalısan ki, yəni bu imtihanı sən beyninə başqa fikirlər, başqa düşüncələr, başqa vəsvəsələr, hər hansı bir negativ fikirlər gətirməyəsən. İmtihan sənin həyatın ən sevindirici bir halıdır. Buna sevinclə başlamalısan. Niyə görə? Çünki sən 2 ildə hazırlaşırsan və qarşıya qoyduğun bir məqsədin və hədəfin olub və bugün ona yetişirsən və bugünkü gündə sən həyəcan, əsəb, gərginliklə imtihanı keçirdərsənsə, demək ki, sən bunu özün istədin. Amma fikirləşsən ki, yox, mən pozitiv əhvalda olmalıyam, müsbət əhvalda olmalıyam, mənim üçün artıq şərait yaranıb və mən bu imtihanı başarılı şəkildə yazacam, demək ki, yazacam. Amma ən xüsusi ilə hər zaman dediyim məsələdə tələsməmək, konsentrasiya olmaq, diqqəti bir yerə yönəltmək, panikləməmək, aman mən yaza bilməyəcəm, aman bu sual çox çətindir, aman mən bunun öhdəsindən gələ bilməyəcəm, görəsən nə olacaq? Bu kimi fikirlər özünə suallar verməmək. Yəni bunun əvəzinə nə etmək? Oturmaq rahat bir şəkildə və mən bunu yazacam. Hər gəl sən o sualı bilmirsənsə, ona toxunmamalısan. Hər gəl sən o sual sənin üçün yenidirsə, işləməmsənsə o sualı test bankında görməmişsənsə, demək ki, sən ona toxunmamalısan. Toxunduğun zaman artıq bilmədən böyük bir xəta eləmiş olursan.